Azərbaycan Respublikasının əməkdar artisti Mətanət İskəndərlinin gəlini Aynur Həmidovanın Cananın meneceri Məhəmməd Osmanov saxlanılıb. Unikal Ork xəbər verir ki, Məhəmməd Osmanov Həsən Əliyev küçəsində yerləşən Doctor House adlı məkanda tutulub. Onun hansı səbəbdən saxlandığı hələ ki dəqiq bilinmir. Qeyd edək ki, Canana son aylarda qaynanası Mətanət İskəndərli ilə yaşadığı qalmaqallarla gündəmə gəlmişdi. Onu da bildirək ki, koronavirus infeksiyasına yoluxan Mətanət İskəndərli hazırda Moskvada müalicə altındadır. Onun səhhətinin ağır olduğu bildirilir.